Bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycanda yazmağı unutmayaq. Ancaq əgər düşmən bizə qarşı təxribat törədəcəksə, layiqli cavabını verəcək. Xəbər verir ki, bunu Prezident İlham Əliyev sentyabrın 21-də Laçın şəhərində Azərbaycan bayrağını ucaldan zaman çıxışında bildirib. Dövlət başçısı qeyd edib ki, bugün Ermənistan yaxşı fikirləşməlidir. Bizimlə heç kim ultimatum dili ilə danışa bilməz və heç kimə də bel bağlamasınlar. Mən bir daha demək istəyirəm ki, bizi heç kim və heç nə dayandıra bilməz. Biz haqqın, ədalətin, beynəlxalq hüququn tərəfdarıyıq. Öz ərazi bütövlüyümüzü qoruyuruq, qorumuşuq, bərpa etmişik. Biz şəhidlərimizlə, ordumuzla, hərbçilərimizlə fəxr edirik və bugün burada dalğalanan üç rəngli bayrağımız bizim zəfərimizin rəmzidir. Qisas əməliyyatı aparan Azərbaycan ordusu Qarabağdakı silahlı teröristlərdən bir neçəsini əsir götürüb. Yeni xəbər Musavat.com-a istinadən buna dair görüntüləri təqdim edir. Hərbçilərimiz teröristlərə o əsgəri kim vurdu sualını verir. Görünən budur ki, Azərbaycan ordusunun əsgəri Anar Kazımovun qisası ümumi planda alınsa da, məhz ona güllə atan separatçının kimliyi də qisasın mahiyyətində oturub. Azərbaycan ordusuna eşq olsun. Beynational Interest ABŞ-ın beyin mərkəzlərindən biridir. O, Armeniya Muslui Tezan Gezur Coridor adlı geniş məqalə ilə çıxış edib. Diqqət edin, məqalənin ilə başlığında Zəngəzur dəhlizi ifadəsi işlədilib. Stepin Blank'ın qələmə aldığı məqalədə deyilir. Rusiyanın qlobal tədarük yollarının blokadası şəraitində malların şərqdən qərbə daşınması üçün bir neçə səmərəli həll yolu var. Onların arasında ən optimalı kimi Zəngəzur dəhlizi seçilir, yəni Asiya ilə Avropa arasında mal mübadiləsinin ən optimal yolu Zəngəzur dəhlizidir. Gördüyünüz kimi Zəngəzur dəhlizi İlham Əliyevin fantaziyası deyil. Bu məsələ dünyanın gündəmindədir, müəllif vurğulayır. Ermənistan 2020-ci ilin noyabrında Moskvanın vasitəçiliyi ilə əldə edilmiş atəşkəs razılaşmasının bir hissəsi kimi dəhlizin açılması öhdəliyi götürüb. Rusiyada səfərbərliyə qarşı keçirilən aksiyaya görə 1026-dan çox adam saxlanılıb. Xəbər verir ki, bu barədə Hüquq Müdafiə Təşkilatı məlumat yayıb. Hüquq müdafiəçilərinin bildirdiyinə görə həbslər 38 şəhərdə aparılıb. Saxlanılanların əksəriyyəti Moskva 394 nəfər, Sankt-Peterburq 376 nəfər və Yekaterinburqda 40 nəfər olub. Azərbaycanda gecə saatlarında zəlzələ oldu. Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən, yerli vaxtla saat 21:57-də Naxçıvan stansiyasından 78 km cənub-qərbdə İran ərazisində zəlzələ qeydə alınıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzinə istinadən xəbər verir. Hərbçilərimizin istifadə etdiyi hərflər heç bir ideoloji məna daşımır, yalnız bölmənin adını əks etdirir. Xəbər verir ki, bunu hərbi ekspert Ədalət Verdiyev sosial şəbəkələrdə yayılan Azərbaycan ordusuna aid maşın kərvanının görüntüləri ilə bağlı açıqlamasında deyib. O bildirib ki, həmin hərflər heç bir məna daşımır. Rusiya ilə aviaçıları qoruyub saxlayan ölkələrə biletlərin qiyməti səfərbərlik və ehtimal olunan hərbi vəziyyət barədə şayələr fonunda kəskin artıb, Fevillagi nəşri xəbər verir. Belə ki, satışda sentyabrın 21-i saat 7:00-a Moskvadan Almatıya birbaşa reyslər qalmayıb. Krasnoyarskdə təyyarə dəyişməklə biletlərin qiyməti 63 min rubldan 1765.83 manat başlayır. Moskvadan Dubaya da birbaşa reyslər qalmayıb. Birləşmiş Ərəb Əmirliklərinə sentyabrın 22-sini olan birbaşa reyslər 420 milyon 177 tam %22 manat rubldan başlayır. Bakıya uçuşların qiyməti hələ artmayıb, hələlik sadəcə Bakıya uçuşların qiymətləri münasib olaraq qalır. Biletlərin qiyməti 20 min rublu 558 manat ötmür. Düşənbəyə 12 min 15 min rubla 335-418 manat uçmaq olar. ABŞ dolları indeksi son 20 ilin ən yüksək səviyyəsinə çatıb. Bu barədə Margin az xarici mətbuata istinadən xəbər verir. ABŞ dolları indeksi son 20 ilin maksimumuna çatıb, avro dollar məzənnəsi son 20 ilin ən aşağı səviyyəsinə eni federal ehtiyatlar sisteminin uçot dərəcəsini artıracağı ilə bağlı gözləntilər və Rusiya prezidenti Vladimir Putinin səfərbərlik elanı fonunda dollar indeksi artıb.
Bugün ABŞ-ın Federal Ehtiyat Sisteminin Açıq Bazar Əməliyyatları Komitəsinin 2 günlük iclası start götürür. İclasın sonuncu günündə uçot dərəcəsinə yenidən baxılacaq. Fed ardıcıl olaraq 3-cü dəfə uçot dərəcəsinin 0,75% bəndi həddində artırılması haqqında qərar verəcək. Bununla da uçot dərəcəsinin 3,25% çatacağı gözlənilir. Xəbər verir ki, buna səbəb sosial şəbəkə resursunda ordumuzun uğurlarına kölgə salan, hərbi sirləri özündə əks etdirən cəmiyyətdə yanlış fikir formalaşdırmaq məqsədi güdən məlumatlar yayılmaması olub. Artıq 14 sentyabr tarixindən TikTok şəbəkəsi ilə bağlı qadağa qüvvəyə minib. Sosial şəbəkədə TikTok-un Azərbaycanda bir dəfəlik qadağan edilib edilməyəcəyi ilə bağlı fikir mübadiləsi aparılır. Nazirlikdən bildirilib ki, sosial şəbəkə ilə bağlı qadağa müvəqqəti xarakter daşıyır. Məlum olduğu kimi, TikTok sosial şəbəkəsinin ölkə ərazisində yayımlanması müvəqqəti dayandırılıb. Yayımın müvəqqəti dayandırılması ilə bağlı qərarda dəyişiklik olacağı halda aidiyyət orqanlar bu barədə ictimaiyyəti məlumatlandıracaq. Biz müharibədən dərhal sonra onlara sülh təklif etdik. Bu xəbər verir ki, bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev deyib. Bu da dünya hərb tarixində bəlkə də nadir hallardan biridir ki, 30 il ərzində torpağımız işğal altında olsun, insanlarımız əzab-əziyyət içində yaşasın, tarixi dini abidələrimiz dağıdılsın, şəhərlərimiz dağıdılsın, milyondan çox mina döşənsin, buna baxmayaraq biz sülh təklif etdik. Ancaq yenə də görülür ki, Ermənistan sülh istəmir, yenə də revanşist fikirlərlə yaşayır. Biz təklif etdik ki, delimitasiya prosesinə start verək. Bunu təxminən bir ildən çox müddət ərzində uzatdı. İndi isə bu proses başlasa da sırf formal xarakter daşıyır. Mahiyyət üzrə heç bir danışıqlar aparılmır, xəritələr üzrə heç bir müzakirə aparılmır. Biz bütün xəritələri hazırlamışıq. Həm 20-ci əsrin xəritələrini, həm əvvəlki dövrün xəritələrini və delimitasiya işləri bu xəritələr üzrə aparılmalıdır, deyə o qeyd edib. Azərbaycanda sentyabrın 22-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZA verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 19-22 dərəcə isti, gündüz 26-31 dərəcə isti olacaq. Bakıda gecə 19-21 dərəcə isti, gündüz 29-31 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 17-21 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq.